Sizce insana en yakın olup en az öğrenilen nedir? Çok fikirleşip beyninizi yormayın. Çünkü cevap elə odur. İnsan beyni. Elime hele de tam aydın olmayan insan beyni necə işləyir? Elektrikle çalışan beynimiz ne derecede uzaklığa mesaj gönderebilir? İnsanın ruhu beynindedir. Bugün kısa konkret olarak beyin hakkında danışacağım. Kanala abone olmayı unutmayın. Hazırsınızsa başladık. Qədim Misirlilər mumyalama zamanı ürək və digər orqanları çıxarıb ayrıca mumyalayırlar və düşünürdülər ki, o dünyada insana lazım olacaq. Beyni isə xüsusi vasitələrlə burundan çıxararaq atırdılar. Düşünülürdü ki, beyin insana lazım değil. Bugün bunu düşünmək beyinsizliğe hesab olunur. Günümüzdə insan beyni bütün kompüterlərdən güclüdür və insan yaddaşı tükənməz hesab olunur. Müasir araştırmalar insan beyninin sonsuz güce sahip olduğunu deyir. Baxmayaraq ki, beynimizin çox hissəsi yatmış sayılır və elmə hələ bəlli deyil, onu necə oyatmaq olar. Beynimizin nələrə qadir olduğunu elm adamları hələ də tam anlamayıblar. Ancaq onlar əmindirlər ki, beynimiz hətta kosmosa da mesaj göndərə bilər. Məsələn, Şireya adlı bu Hindistanlı qız yol qəzası nəticəsində hər iki qolunu itirib. Həkimlər ona qol tikirlər, amma kişi qolu. Tikilən qollar qadının bədəninin rəngindən daha tünd və tüklü idi. Ancaq zaman keçdikcə kilmə qollarda olan tüklər tökülür və rəngi qadının bədəni rəngində olmağa başlayır. Və sizcə niyə? Şireya yeni qollarının olmasına sevinsə də, əlbəttə ki, tüklü və qara qollar ürəyincə deyildi. Və o çox istəyirdi ki, qolları bədəninə uyğun olsun. Məhz bu səbəb onun beynini hərəkətə keçirir və beyin xüsusi hormonlar ifraz edərək Şireyanın qollarını bədəninə uyğunlaşdırır. Braziliyalı yazıcı Paulo Coelho belki de buna göre deyirdi ki, bir insan neyse çok istədikdə bütün kainat hərəkətə başlayır ki, o insanın istədiyi həyata keçsin. Bu dediklərim alimlərin fikridir. Razı olmaya da bilərsiniz. Beyin daha nələrə qadirdir. Buraxılışı sona qədər izləsəz, eşitmədiyiniz faktlar sizi şok edəcək. Məsələn, ayna neyronları kimi. 1990-cı ildə elm adamları məməlilərdə beynin necə işlədiyini, şərtləndiyini, öyrəndiyini və bir şeyə qarşı niyə maraq duyduğunu bilmək üçün bir çox tədqiqatlar aparır. Bunlardan birində meymunların beyninə elektrik vodlarını qeyd edən elektrodlar yerləşdirirlər. Daha sonra meymunlara yemək üçün banan verirlər. Elm adamları meymunların bananları yediği zaman beyinlərinin bəzi bölgələrində elektriklənmələr olduğunu müşahidə edirlər. Daha sonra bir tədqiqatçı meymunun qarşısında iştahla banan yemeye başlayanda meymun banan yemediği halda sanki banan yeyilmiş kimi beynindən yüksək voltlarda elektriklənmə başladı. Beləliklə bizi qarşımızdakinin etdiklərini təqlid etməyə vadar edən ayna neyronları və ya təqlidçi neyronlar elmə bəlli oldu. Ayna neyronlar əsasən eşitmə və görmə olmaq üzrə bütün duyğular vasitəsilə xarici dünyadan gələn siqnalları alıb, sanki onların əksini saxlayan hüceyrələrdir. Bu neyronlar təqlid etmə və ya qarşıdakını öyrənmə kimi rolu həssas bir şəkildə əks etdirir və adamı təqlidə meyilli hala gətirir. Bu vəziyyət beynin tamamilə normal bir funksiyasıdır. İnsan əlində olmadan ətrafdakı kəslərin mimikaları, danışıq və rəftarının təsiri altına düşür. Eyni davranışları o anda dərhal birbaşa etməsə də beynində həkk edir. Əsnəyən birinin ətrafdakı insanların da əsnəməsinə səbəb olmasını bilirik. Sürü psixologiyası da buradan qaynaqlanır. Ayna neyronları hamıda aktiv deyil. Məsələn, autizm spektr pozuntusundan əziyyət çəkən insanların təkrarçılıq edə bilməməsinin səbəbi də onların ayna neyronlarının aktiv olmamasıdır. Beynimizin əsas funksiyası isə bizi qorumaqdır.